25 noyabr günlərlə gün ortada Mahmudov Böyrək Mərkəzinin rəhbəri nefroloq Rəşid Mahmudov böyrək daşı xəstəliyindən, müayinə müalicəsindən, yaratdığı fəsadlardan və doğru bildiyimiz yanlışlardan söhbət açacaq. Daha modern yaşam üçün mariflənmək vacibdir. Odur ki, gözünüz MTV Azərbaycanda olsun. Rəşid, Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsində ali təhsil almış, Mingəçevir Şəhər Mərkəzi Xəstəxanasında nefrologiya şöbəsində internatura təhsilinə yiyələnmişdi. Bilik və bacarıqlarını artırmaq məqsədi ilə bir sıra kurs və tədbirlərdə iştirak etmiş, o cümlədən Türkiyə Ankara Qazi Universitetində də ixtisası üzrə kurs keçmişdi. Artıq 12 ildən çoxdur ki, Rəşid bəy nefroloq kimi ümumi böyrək xəstəlikləri, böyrək çatışmazlığı, sistit pielonefrit, arterial təzyiqin və şəkərli diabetin yaratdığı böyrək xəstəlikləri, CD kisəsi daşı xəstəliklərinin müayinə və müalicəsini ən müasir tibbi tələblərə uyğun olaraq aparmaqdadır. Nefroloq Rəşid Mahmudov hal-hazırda fəaliyyətini Midi Plus klinikasında davam etdirir. Hər vaxtınız xeyir olsun, əziz və dəyərli MTV Azərbaycanın günlərlə günorta proqramının daimi izləyiciləri. Saatlarınız 15.03 tamamı göstərsə, bu o deməkdir ki, mən Günlər Səhliyarlının təqdimatında bugün də proqramımız canlı yayımlanır və artıq günlərdir anonslardan gördüyünüz üzərə dünən də bizim proqramımızı bəzəyən, eyni zamanda artıq təqdimat çarxında izləmiş olduğunuz zümrəli doktorumuz, qonağımız Mahmudov Böyrək Mərkəzinin rəhbəri, təşkilatçısı, nefroloq Rəşid Mahmudov ile birlikdə biz bugün nefrolitiaz, yəni böyrək daşı problemləri mövzusunu müzakirə aparacağıq. Qeyd etməyim mütləq dəqiqdir ki, bu xəstəliklərə hər birimiz yaxalana bilərik. Yəni yaşımızdan, cinsimizdən asılı olaraq yaxalana bilərik və ağır fəsadlarla normal həyat rutinimizə mənfi təsir edə biləcək bu xəstəliklərin yaranma səbəbləri, müayinəsi, müalicə üsulları və doğru bildiyimiz yanlışlar ətrafında bizim dəyərli ali nefroloqumuz. Xoş gəlirsiniz, hər vaxtınız xeyir olsun. Rəşid Mahmudov. Hər vaxtınız xeyir olsun, doktor. Biz bugün ayaq üstə lövhəmizin yanında, böyrəyimizin yanında danışacağıq. Təkrar xoş gəlmisiniz. Təşəkkür edirəm, xoş gəldik, hamı sağ olun. Dünən deməli efirdən sonra mənim sosial şəbəkəmə yazıblar ki, məni canlı yayıma qoşmadınız. Mən səliqəli-səliqəli izah edirəm ki, bizim vaxtımız məhdud olduğuna görə televiziyada bütün zəngləri qoşa bilmirik. Dəyərli izləyəcəyimiz, kimin nə böyrəyi ilə bağlı şikayəti varsa, aşağıda qeyd olunan bizim həm saytımız var, rəsmi saytımız, hansı ki qeyd olunur aşağıda ilə böyrəkmərkəzi.az. Mən bizim dəyərli efir işçilərimizdən xahiş edəcəyim ki, silinməmək şərti ilə ancaq doktorumuzun əlaqə nömrələri və sosial şəbəkəsi getsin ki, birbaşa olaraq doktorumuza müraciət eləsinlər. Hansı ki doktorumuz Mahmudov Böyrək Mərkəzində çalışır, Mediplus klinikasının tərkibində və əlaqə nömrələrimiz 050 və 55 mobil operator vasitəsilə 536-33-20, 055-252-45-94. Başlayaq mı, doktor? Bəli. Başlayaq. Təşəkkür edirəm, salamlayıram hamını izləyənləri və böyrək daşı xəstəliyi haqqında danışmağımın səbəbi odur ki, mən günbəgün, mən hər dəfə danışanda deyirəm ki, böyrək çatışmazlığı daha çox alır getdikcə. Diyaliz problemi. Bəli, hər şeydə onsuz da köklənmək olmaz həmişə də. Yəni, böyrəyin çox xəstəlikləri var və əsas aktual olan problemlər hansı ki, bəzən böyrək ağrısında bel ağrısı ilə müalicə olunur və ya belin ağrısıca böyrək müalicə olunur, bir xırda kristal olur. Onlara bir aydınlıq gətirək ki, bu nə deməkdir? Buyurun. Ümumiyyətlə, böyrək daşı xəstəliyi, böyrəkdə niyə daş əmələ gəlir? Baxın, bir 15-20 il bundan qabaq, əgər bütün əhalinin 30% böyrək daşı xəstəliyindən əziyyət çəkirdisə, yəni əziyyət çəkmək deməkdir, yəni bu daş biri var sakitcə dayanır, heç bir şey eləmir, amma bir də var ki, artıq bəli, nəinki prinsip, hətta böyrək çatışmazına qədər gətirib çıxarda bilir, bunlar 30% idi, amma hal-hazır ki, dövrə baxanda, son 2 ilin qabağın statistikasına baxanda artıq 50%-ə yaxınlaşır. Hesab edin ki, bunun artmaqda davam edir. Bəs gəncləşmə də, doktor, gəncləşmə? Bəli, gəncləşmə də olur. Bizdə xəstələr var 5 yaşında, 4 yaşında. Hətta 5 yaşında uşağın böyrəyi neçə olacaq? 60 santı, bəli, milli 6 santı, 5 santı. Onun 2-5 santısı artıq daşdır. Yəni, burada artıq səbəb nədir? Niyə daş əmələ gəlir? Mən bir-bir sadalıyım. Birinci növbədə daş əmələ gəlmə səbəbi, belə deyək, irsiyyata bağlılar. Mən irsiyyət təmşək kimi bəli, yenə də aşağı sağlam. Çünki
belə deyək, gördüyümüz xəstələrdə baxırıq ki, ata-anada və ya atada və ya anada tək böyrək daşı varsa, üç uşağı var, heç birində yoxdur. Dəfələrlə olur, abi, bəli. Və yaxud da ki, ata-anadan yoxdur, xəstə gəlib 25-30 yaşı var ya 20 yaşı var. Nəslində heç bir genetik olaraq böyrəkdən ümumiyyətlə əziyyət çəkən olmuyor. Nəinki daş? Daş biraz ağırdır. Yəni bir iltihabı olsun, bir kristalı olsun, heç bir problemi olmuyor. Ya sidi kisə axardır, ya sidi kanal problemi olsun, olmuyor. Amma bunun böyrəyində daş var. Niyə əmələ gəlir? Birinci növbədə mən belə deyək, birinci yerə çıxardardım virus xəstəliklərini. Niyə? İnsan qrip olur. Adi hal kimi 3 gün keçiririk. Bəli. Bu söhbət bizdə hələ var. Hələ günümüzü soyuq dəmə, soyuq mövsümdə hamı demək olar ki, qripdən əziyyət çəkir. Qrip keçirəndə nə olur? Virus infeksiyası. Mən 3 günə burun axma dayandı, beyin tutulma keçdi, qızdırma düşdü temperatur və mən sağaldım deyə bir şey yoxdur. Hər hansı bir qrip virusu gəlir böyrəkdə bu kəsə ləyən sistemində, ya parenximada, ya ara toxumada. Dədə, bu kəsə ləyən sistemi, bu hamıda var da, düzdür? Bəli, bütün böyrəklərdə hamıda var və bunun içində filtrlər var. Xeyr, filtr var 1 milyon 200 minə qədər ki, biz orada CD alırıq oradan. Məsələn, qan gəlir bura və burada çeşidlənir, lazım olanlar geri qayıdır, lazım olmayanlar artıq sinirdən çıxır. Bir virus gəldi, burada bir yüngül bir iltihab prosesi yaratdı. Bunu xəstə bilmir, heç bir şikayət olmur. Zaman keçir, bu iltihab böyüdükcə artıq bunun yerində daş əmələ gəlir. Neyə nəsəkdə daş əmələ gəlir? Xəbər heç bir problem vermir, deyə yoxlanmırıq, müayənə olunmuruq. Bir də onda ayrılırıq ki, artıq böyrəklərim 6 ayda sızıldayır, yüngül və ya küt ağrılar olur. Bu ağrıda olsa da belə, yenə də həkim müradiyyət olunmur. Yəni, bu ağrının aylarla, illərlə yaşayırlar. Və gedin artıq ki, burada bir 4 mm kristal var və yaxud da deyək ki, bir 15 mm. Yəni, 1 santi yarım, bəli. Daş var və bundan sonra xəstə elə bir düşür bir faciəyə. Doktor, hansı mərhələdə artıq həmin o dediyimiz pristup verir və yaxud da bizə sancılar olur? Onu bilmək olur. Məsələn, xəstə var ki, böyrəndə heç bir şikayət yoxdur. Bir 3 milli, ya 4 milli, ya 5 milli bir kristal var. Yəni, CD axarın diametri 4-6, bəzən 7 milli, bu boya görə, çəkə görə dəyişə bilir də. Yəni, arıq adamlarda enli olur bəzən, kök adamlarda daralır. Və ola bilir ki, bu 5-dir, bu 4-də elə gəlib düşür ki, heç bir şikayət olmur. Heç xəbər olmur, bunun daş düşdüyünə. Doktor, bunun qalınlığı nə qədər olur? Hansı ki, böyrəkdən CD kanalına düşür? 4, bəli. 4, CD kisəsinə qədər. 4, 6, maksimum 7 milli. Yəni, 1 santı deyil. Bu demək ki, 8 milli daş bəzən olur ki, 11 milli. Bəs oradan cinsiyyət orqanına gedən... O kanala gedəndə artıq burada kim düşübsə, CD kisəsinin ümumiyyətlə daşı bədənə xaricində CD kisəsinin olan daşı. Çox çətin məsələdir. Mümkün olan bir şey görür. Çox nadir hallarda olur. Çünki o ya burada parçalanmalıdır. Ya buradan xırda gəlməli düşməlidir. Yəni, kristallaşmalıdır. Xırda gəlməli düşməlidir. Çox kanalı, çünki kanalı kişilərdə dar uzun olduğuna görə, qadınları daha tez düşür. Dar uzun olduğuna görə çox əziyyət verir. Hətta bu boyda yol gəlir, o qədər ağrı vermir. Buradan aşağı çıxan, sizdə kanalı çıxan kimi artıq kəsin ağrılar verir. Və bu daş yarandıqca buradan bir milli düşür, axara gəlir, heç bir şey hiss eləmir. Sancılar olur, belin üstü bağlayır, keçib gedir. Amma bir də görürsən, bir 3 milli daş, bu axaran birini elə pərçilmənim yapışır ki, hətta aylarla müalicə almağa baxmayaraq. Özür istəyirəm, o qismət filan, düzdə tibbi əsası yoxdur. Qismət filandı yoxsa hər hansı bir nəyə görə o yapışır orada bizə pristup verir? Bilirsiniz nəyə görə? Çünki daşın tərkibləri var, uraq, oksalat, fosfat. Hər daşın özündürsən günümüzdə demək olar ki, onun müalicəsi olunmur, əməliyyatlandır. Azərbaycanda yeganə insandır ki, bunu həyata keçirir. Artıq effekt görməyə başlayırıq. Və əməliyyatsız dəyərli izləyəcəyimiz. Effekt görməyə başlayırıq. Yəni, şərt müalicə odur ki, həm daşı əridəsən, həm də böyrəyin problemi yaratmır, kimsə bozulmaz. Necə var qalsın? Hələ ki, şükür Allah aparırıq və inşallah da ki, ya nail olarıq. Bu daş bura pərçilməni qalır və bu qaldıqca bu kanalı daraldır. Daraldıqca CD əmələ gəlir, məsələn, kesməlidir, misal üçün, 50 milli. Gəlir, 45 milli keçir, 5 millisi qayıdır. Hər dəfə 5 milli qayıdanda bu ləyər böyüdür. Əmələ gəlir birinci dərəcəli hidronefroz. Hidroz sudur, yəni CD. Nefroz da böyük, yəni böyrəyin içində CD-in yığılması. Sonra bu keçir ikinci dərəcəyə ağrı vermir hələ. Sonra bu üçə keçəndə, bunun 4 dərəcəsi var, 4-cü dərəcə artıq geri dönmək, artıq böyrək getməlidir işinə. Üçüncü dərəcə olanda... Biz hiss eləmirik, 1-2-3-də hiss eləmirik. Bəzən 1-2, hətta 4-də də hiss eləməyən adamlar var. Yəni, ağrı da vermir, heç nə vermir. Xeyr, ultrasəs müayənəsində baxırsan ki, artıq bu böyrək, böyrək deyil, bir ət parçasıdır. Artıq bu böyrək lazım deyil bizə. Funksiyasını itirib. Artıq kreatin qaldıra bilir, obri böyrəsindən çıxarda bilir. Bu ikinci dərəcə olur, bilmir. Təsadüfi bir ağrı nəticəsi deyil, gedin bir ultrasəs müayənə. Ona görə artıq bu böyrək üçüncü dərəcədir. Niyə? Deməli, bu yol daralıb. Burada mən danışıram, səhv başa düşərləm, bir şey də var. Yəni, təkcə kristal deyil, bunu daraldı. Bu, CD axarının daralması da ola bilər. Və ya CD kisədən genişlənmə ola bilər bunda. CD refluks deyirlər, sağ və sol CD axarının refluks. Qayıda bilər, bunu da böyüdə bilər. Biz daşdan danışırıq.
yol daraldı. Bu böyüdükcə artık ne olur? Börek kapsulası parenxima gəlir deyə. Elə bir ərinin əlindən bir dəri soyarsa necə incidər? Elə bir ağrı verir. Artık o mərhələdə maksimal fikirləşməzdən ki, yəni xəstənin müddəti azdır. Tez bir müddətə maksimum nəticə almaq lazım. Müalicə ilə. Müalicə. Əgər müalicə ilə effekt alamırsan, bəli, bəzən 11 milli, bax 11 milli deyək 1 santim böyük. Gəlir elə qəşəng düyü forma, uzun formada gəlir. Elə gözəl düşür, çıxır. Amma bəzən ümumiyyətlə hər bir halda 3 milli düşmür. Aysa hər bir halda bu mənim şəxsi individual yanaşmamdır. Öz həyatımda da bunu təcrübədə belə deyək həyatda keçirirəm ki, yəni həqiqətən də əməliyyat bütün xəstəliklər zamanı ən axırıncı, ən sonuncu bir mərhələ olmalıdır. Yəni bu qədər terapevtik müayinələr varkən, nefroloji müayinələr varkən, müalicələr varkən, hansı ki dediyimiz kimi mərcanvari daş ən qlobal problemdir insanlar üçün, ən axırıncı mərhələdir və onu bu dəqiqə günümüzdə Azərbaycanda insanlar Türkiyəyə gedirlər, xaricə gedirlər, amma xaricdən Azərbaycanımız üçün, daha doğrusu Azərbaycan rəşid doktor üçün gəlirlər. Odur ki biz dəyərləndirməliyik sizin kimi mütəxəssisləri həqiqətən. Biz bayaq bəylərdə olan problemlərdən danışdıq ki, bəylərdə daha çox köynəmə verirdi. O nazik uzun olduğu üçün kanal, bəsidi kanalı. İstəyərdim statistikanı qeyd edeyim. Hansı ki statistikaya görə daş xəstəlikləri daha çox kişilərdə rast gəlinir, düzdürmü doktor? Hansı ki və daha çox sağ böyrəkdə olur. 20% hallarda hər iki böyrəkdə olur. Niyə sağ böyrəkdə? Niyə? Bax birinci onu deyim ki, niyə kişilərdə daha çox? Niyə daha çox kişilərdə? Burada kişilərin zərərli vərdişləri və oturaq həyat daha çox keçirmələri. Məsələn, durğunluq olan adamlar, həmişə durğunluq adamlarda duz yaranır, daş yaranır. Sürücülər? Təş böyrəkdə yox ha. Bax, öddə də yaranır, böyrəkdə də onurğa fəqələr arasında. Hər zaman sürücülər, uzun yol gedib gələnlər. Bəli, əziyyət çəkirlər. Həmişə ağrılan şəhətlənirlər. Deyirlər, mənim belim ağrıdı, boynum ağrıdı. Niyə? Bir istiqamətdə adam neçə saat oturar? Bir 4 saat belə otursan, 3 saat belə, ya 2 saat, 2 saat belə. Yəni, sən gəzdiyin qədər oturduğun qədər gəzmirsən. Gəzsən olmaz. Və yüngül idman hərəkət edəmək lazım. Və ondan əlavə, niyə sağ böyrəkdə yerləşir? Məsələn, sağ böyrəkdə daşın əmələ gəlməsi səbəbi onu ki, sağ böyrək soldan bir balaca hündürdə yerləşir. Hər kəs də mi? Bəli, bu anatomik quruluşdur. Necə qadınlarda kanal geniş, kişilərdə dar olan kimi, bu da sağ böyrək soldan biraz hündürdə yerləşir. Hündürdə yerləşdiyinə görə, yəni üst bir... Peki, orqanların yerləşməsinə görə, hə? Bəli, yerləşməsinə görə deyirlər. Yəni, bunun xüsusi bir tam təsdiqi yoxdur ki, məhz sağ böyrəkdə daha çox sol böyrək. Yəni, statistika deyilir, yəni əlaqələndirirlər ki, sağ böyrək biraz hündürdədir və oradan kristalları qovmaq, çıxartmaq daha az olur, daha gec zaman tələb edir. Nəinki sol böyrək. Ona görə də sağda həmişə sol böyrəyə nisbətən nəinki daş, digər proseslər, digər problemlər də əmələ gəlir. Daha çox əmələ gəlir. Doktor, həyatda hər şey hər zaman bunu qeyd edirik ki, istər digər problemlərdə, hətta biz çox vaxt narkotik maddə bəlasından danışan zamanda qeyd edirik ki, heç kəs birbaşa anadan gələndə bu problemə düşər olmur, bu bəlaya qurşanmır. Həyatda hər bir şey sadədən mürəkkəbə doğru gedir. Necə ki, uşaqlarımız böyüyür, yetkinləşir, qocalarıq rəhmətə gedir. Yəni, hər bir şey xəstəliklər də o cümlədən. Və heç kimdə daş birdən-birə 3 mm, 5 mm olmur. O kristallar falan olur. Düzdürmü? Sizdən öyrəndiklərimi bilirəm. İstəyərdim onlar haqqında danışasın. Kristallar hər birimizin böyrəyimizdə var. Uşaq anadan olanda böyrəyində var kristallar? Bəli, kristallar olur. Yəni, günümüzdə də görürük ki... Bu normal bir haldır, patologiyadır. Əslində, yəni, əsasına gəlsə, düzgünlük desək, ümumiyyətlə olmamalıdır. Çünki uşaq doğuşda bətin daxili tərtəmiz olmalıdır. Amma indi ananın qidalanmağına baxaq. Ana, bəzən uşaqlarda hamiləli vaxt olmur, doğulandan sonra olur, yaran. Niyə? Ananın yediyi qida birbaşa süd əmələ gəlmə prosesləri gedir orada. Orayla da keçə bilir və parçalanmaya da bilir. Və yaxud da ki, hamiliyyət niyə əmələ gəlsin? Hamiliyyətdə bir xanımın biri, hamilə qadın biri. Bir dənə qrip keçirdi, hər hansı bir süd çayı qızı infeksiyon xəstəliyə keçirdi və həmən də bu böyrəklərində genişlənmələr əmələ gəlir. Bu genişlənmələr artıq gələcəyin çirk ocağıdır, iltihab ocağıdır, gələcəyin daş yaranma fəaliyyətidir, kristal. Bu kristallar xırdalıqla olur 2 milli, 3 milli, yəni biz 2 millini də görə bilirik, ultrasəs müayinədə. Və bunlar, məsələn, deyək ki, bu 3 millidir ya 2 millidir, bunlar zamanla daşın olduğu yeri sevir ki, iltihab çəksin özünə, çirkləndirsin. Çirki olanda da xoşdur ki, daş əmələ gəlsin. Yəni, bunlar hansı varsa təcili anında eləmək lazım ki, digərinə keçməsin. Bunlar bir-birinə yapışırlar, ad gezi olur, 3 milli sonra, 4 milli olur, sonra 5 milli olur və bir də ondan ayrılırsan ki, xüsusən də bəli, aşağı kasada olan daşlar var ki, ömür lal daş deyirlər bunlar. Məsələn, deyirlər, mənim böyrəmdə və ya ödümdə lal daşım var, mən onu çıxartdırmayıram belə. Valla artıq böyrək, bəli, aşağı kasada olan daşları ümumiyyətlə müalicə ilə çıxartmaq
mümkün olan çox çətindir, hədsiz çətindir. 1% belə effekt olan olmaya bilər. Sən gələk bunu o qədər ovasan, ovasan xırdalasan ki, bu gəlib tökür. O da mümkün olan bir şey deyil. Yəni bu günə qədər bizdə məsələn alınmıyor bu. Bir dəfələrlə alınmıyor və bu elə bir yerdə ki, buna əməliyyat da olmur. Yəni sadəcə özün gözləyirsən ki, bu onsuz da bu orada yer eləyib özünə. Bunu sən buradan götürsən də belə bunun yerində yenidən əmələ gələcək. 20 il, 30 il. Məsələn, bizim ailədə də var. Böyrək çaşın əziz çəkənlər var. Vallahi hələm də mən yox idim həyatda. Məsələn, ondan var. 40 ildir var mən biləni. 35 ildir var. Və bu daşda düşmə deyil, bunlar özündən yer elib. Yer elədikcə də yanına çişlənmə yer. Hə, kristallar yığır özünə. Çişlər yığır, ola bərkir. Əlbəttə ki, 1 santı olur, bir neçə ildən sonra 2 santı, sonra 2 santı, yarım 3 santı. Və bir də alırsan ki, artıq böyrəyin yarısını daş tutur. Doktor, uziyə gedib xanım, 35 yaşı var, deyir ki, böyrəyimin xaricində daş diagnozu qoyurlar. Parexiyumadır, xaricdə yox. Yəni, böyrəyim, bu Bak bunun içi qabıq da bura. Bəli, bəli. Bak burada bir dənə ultrasiz baxsan, görürsən burada bir dənə bir şey parıldayır. Bu parenximada daş olan daşa əl vurmaq məsləhətdir. Heç lazım da deyir, sənə heç bir problemdə yaratmayacaq sənə. Sadəcə, niyə yaratmır? Sən özünü qorumalısın, hamı kimi. Bəli. Soyuq su, qazı su içmək olmaz, soyuq yerdə dəyənmə olmaz. Gördün, soyuq yerdə sən. Sən çalış, oturma orada. Yox, ayağı üstü gelin, məndən əlavə. Nə qədər gelirsən, gelin. Beton üstündəsənsə, yəni kərpiz soyuqdursa, o mümkün olur ki, orada hərəkət eləməsən, hər bir xəstəyə tapa bilərsən. Nəinki böyrək. Yəni, burada parenximada da bu daş. Bunu, yəni, ümumiyyətlə, əl vurmaq məsələdir. Çox ki, orada 4 milli, 3 milli, 5 milliyə qədər maksimum 6 milli görünür. 7 mən görməmişim neçə illərin. 4-5 milli, 6 milliyə qədər rast gəlinir. Bu yəni nə böyümür, nə düşən deyil. Onu sadəcə əməliyyatlə üstdən girib, bunca o da nə mənası var? Doktor, daşın, istəyərdim elə nömrəmizi qeyd edəyim. Dəyərli həmin bayaqki izləyəcimiz və yaxud da izləyəcimizin tinsalında qoşulmaq istəyən və yaxud da sualı olan izləyəcimiz. Rahatlıqla müraciət edəcəyiniz ünvan 055-252-45-94, 050 və 55-536-33-23 kimin nə ki şikayəti var, böyrəyində problemi var, rahatlıqla müraciət edə bilər doktorumuza. Doktorumuz qeyd eləmək mütləqdir ki, Mahmudov böyrək mərkəzində çalışır, oranın rəhbəri təşkilçisidir. Sizə rahatlıqla müraciət edə bilərsiniz və yaxud da elə saytımıza daxil ola bilərsiniz. 3wböyrəkmərkəzi.az saytımıza. Doktor, maddələr mübadiləsinin pozulması, hər hansı bir daşın yaranması səbəb ola bilər və yaxud da böyüməsinə? O maddə mübadiləsi sözü, bax, onu siz deyə bilərsiniz. Tibbi təsirim yoxdur çünki mən. Bəli, onun el arası sözdür. İndi mən o sözü deyən adam desin ki, hansı maddə mübadiləsindən danışır? Zülalı var, yağı var, karbidratı var, lipid. Hansından danışsa, hansı pozulmalıdır? Böyrək daşı xəstəliyi varsa, birinci onu axtarır, nədə? Baxın, böyrək daşı olan xəstələrin çoxsunda qəbizliyi var. Hərəkət yoxdur. Qidalanmasına bax. Sulu yemək nə vaxt yemirsən? Yadından çıxıb. Gün orta bir dəfə, sovetlər dönəmində görürsünüz, birinci, ikinci yeməklər var idi. Niyə? Niyə onda bu qədər xəstəliyi yox idi? Yumşalmalıdır, bağırsan, sonra quru yemək gəlməlidir ki, onu həzm sonra bilsin. O xovlar yazıqdır olar. 1 kub santimetrdə 25 xov var, yəni sorucu, məsaməli. Onları biz eləcənə qoyur ki, kalit yaradırıq, nə enterit yaradırıq, nə qasterit yaradırıq. Yəni bu əlamətlərdən sonra daş niyə mələ gəlməsi ki, tam parçalanmamış məhsullarında. Bəli, böyrək daşında, tutaq ki, pozulub deyək, məsələn, ödündə daş var bir adamın. Böyrəyində də daş olacaq, 100% olacaq. Olmasa da bir 5-6 milli var idi, qısa. Təmiz böyrəyində yoxdur bilək. Baxırsa, öddə daşı varsa soruşur ki, bu ödümü çıxartdırım, yoxsa onsuz ağrı vermir də. Artıq bu öd kisə, fəaliyyət göstərmir, bu daş da o. Onu orada qalmağı neynir? Mədəaltı və qaraciyyərin fəaliyyətini pozulur. Məsələn, yağı parçalamaq istəyir. Məcbur edir ki, mədəaltı və sən zülalı parçalayasın. Yox, sən mütləq qoy qıraq onu yağı parçalamaq. Eləyə bilmir axı bu. Bunun fermenti budur. Amilaza parçalamır yağı. Mədəaltı və xəstə məcbur elətdirir. Məcburiyyətdən olur, dedim, mən də parçalamıram. Şişir, köpür, bağırsaq, peristaltika pozulur, dəyanır qəbizliyik. 1 il, 3 il, 5 il, adam var, 65 yaşı var, deyir, 40 ildir mən dərmanla bayraya gedirəm. Vay, vay. İndi hesab elə ki, bu dərmanla bayraya getmə nəzərdə tutub yataq xəstələr üçün. Bir də yaşda adamlar üçün. Yaşada olduqca, bəli, peristaltika azalır deyə, istifadə eləyə bilər, da gündə yox. Bu adam 25 yaşından gündəlik bunu qəbul edir. Doktor, əlamətlərə gəldikdə, məsələn, biz özümüzdən necə şübhələnə bilərik ki, bizim böyrəyimizdə daş var. Məsələn, sizin rəngi dəyişməsindən şübhələnə bilərik və yaxud da indi olur da siz daha gözəl bir şeylər çıxırsınız. Böyrək daşı xəstəliyi əgər varsa, birinci növbədə hər daş ağrı vermir. Və ona görə mən deyirəm ki, ildə heç olmasa minimum 2 dəfə yoxlanmalı. Adam var, bəli, məsələn, dünən də gördü, bu gündə kontrola gələnlər var. Ayda bir dəfə kontrola gələnlər, heç nəyə yoxdur, amma gəlir. Nə yaxşı. Bu nadiratda olan bir şeydir, yəni hər adam olmur. Bəlkə də bu qədər marifləndirici işlər görürsünüz. Və yaxud da ki, ondan əlavədə, deyir qulaq asırım, efirdə, siz deyirsiniz, gəlir. Adam da var ki, başına şikərlə, məsələn, getdib bir dəfə, yəni prins tutub, çaldı tutub, əməliyyat ondan sonra, gələk bu başına gələkdir səni.
Yəni gərək gedib səni lazerlə götürürlər daşı. Bunu vaxtını eləməli. Böyrək daşının məsələn ağrısı bəzən olmur. Məsələn necə olur? Baxırsan ki, sənə kişi xeylaqları. Deyək ki, bir 45-50 yaşı var. Ya ondan da aşağı müşahidə olunur, amma bu yaşda nə ilə əlaqələndirilmir? Burada bu sidik kisəsinin məsələn sidik kanalının yanlarında bir prostat vəzi var da bizim kişilərin vəzi, bəli. Sidiyə səhər-səhər gedir. Görür ki, məsələn son 3 gündə getdiyi sidiyin miqdarı ilə, rəngi ilə, sürəti ilə bəli, 3 gün bundan qabaqçı deyil. O yaşda düşürlər prostatda. Baxırsan ki, prostatda bir şey yoxdur. Şübhələnir nədən? Sidik kanalının daralmasından rast gəlinir. Və ya nadir kişilərdə olur sidik kisəsi divarı qalınlaşması. Qadınlara sistet edilən kimi özüm. Baxırsan ki, bir də baxırsan ki, sidik axarına daş düşür. Bax, bura, bir daş var. Sidik aktiv gəlir, yəni gəlir sidik var, aktiv olmasa gəlir. Böyrə hidronefrozdur, bunun heç bir şey şikayəti yoxdur. Bunu aparan, hiss eləmir. Xəstəlik aparan nədir həkimə? Sidik azalıb. Sıra həmən dəqiqə baxırlar əlinə yaxın. Yaxşı ki, hələ Allaha gətir. Gürüz gün qabana baxır. Şişkinlik var, hə? Yoxdur. Heç nə yoxdur. Yox, heç nə olmur. Bəli, elə xəstələr çox olur. Baxır ki, 300 gün özünə mən əlimdə yağımda şiş yox. Mən sidiyi niyə gedirəm? Bax, bu suara gedir. Yenə də həkimə getmir. Neyinir? Başlayır su içməyə. Yox, su içməyə başlayır. Hələ qonşu soradır. Başlayır su içməyə. Su içir. Məsələn, deyim, mən tutaq ki, əvvəl 2 litr içirdim, 2 litr yarım gedirdim. İndi qoy 1 litr içim, olsa az gedirdim. Bir də artıq psixoloji xəstəliyə çevrilə olunur. Depresiya düşür ki, mən niyə? Və bu o zaman gəlir həkimə çıxır ki. Ən son həddə. Görürsən ki, burada bir dənə daş var, ilişib, böyrək böyük. Və bu xəstəliyi inandırmaq olmur. Tərpənə bilmir, onda gəlir. Onu inandırmaq olmur ki, bu vaxtında müalicə olunmalıydı. İndi də bunu buradan gir. Artıq müalicəyə gecikə bilərik. Böyrək kapsulası gərilir, problem yarana bilər, çatışmazlıq olar, obri böyrək narahat edir. Sən artıq bir 10 gün, maksimum 2 həftə müalicə eləyə bilərik. Ki görək bu daş düşürsə, ondan sonra yox düşmürsə, bir stentlə, bir əməliyyatla bunu götürmək olar bilər. Ona olabıdır. O xəstə ki, hansı günlərlə onu suyu az içib, fikirib, ancaq silikdə olub, onda artıq düşür depresiya ki, mən neçə deyim azalım. Bəs yaxşı, məndə böyrək problem varsa, niyə ləyəm ayağım şişməyib? Şişməyib. Bəli, bu da. Çünki mənim özümdə də, məsələn, sizlə həmin mövzuları müzakirəyə qədər düşünürdüm ki, əgər böyrəkdə problem varsa, ələ yaxşı şişir, gözünün altında torpalama olur. İlkin vəziyyətdə olmaya bilər o. Olmaya da bilər. Zamanla yarana bilər. Məsələn, ya zamanla ola bilər topuqlarda olsun və bunu o dərəcədə qabarıq görsənməyə bilər. Və siz buna əhəmiyyət verməyə bilərsiniz. Doktor, bəs böyrək xəstəliyində, yəni sırf böyrək daşından söhbət ediriksə əgər, bunun diaqnostikası necə qoyulur? Ümumiyyətlə, xəstələrdə deyək ki, şikayət əgər olursa, yəni ağrıyanda biz gedirik həkimə. Gəlir, axara düşür. Çox təəssüf ki, ağrıyanda gedirik. Yolu bağlayır. O ağrı nə qədər çox olduqsa da, bir o qədər axar daralıb. Daraldıqsa da, sidiyə axını zəifləyir. Böyrəyin problemi 2-3 qat da artır. Burada birinci ağrını kəsmək və kanalı genişləndirməkdir əlaltı vasitələrlə. Və xəstə gəlir ultrasəs müayinəyə. Birinci növbədə böyrək daşı üçün çox rahat müayinə müsul ultrasəs müayinədir. 15 dəqiq ərzində bilinir ki, daş neçədir, neçə mildir. Yox, əgər xəstə var ki, böyrəyinə ultrasəs müayinədə baxırsan ki, heç nə yoxdur. Amma sidiyə qan gelir. Bax, axtarsan, sidik kisəsində bir şey yox, sidik axarında bir şey yox, nə tutulma yoxdur. Bir dəqiq bir şey görsəm, böyrək təmizdir, bu qan ardan gəlir. Ən xəstəyə göndərsən bir uroloji MRT KT-yə. Olduğu təqdirdə. Bəli, görürsən. Görürsən, qan dayanmadı. Bu adam deyir ki, mən gündə 5 dəfə sidirəm, 12-si qanaxma ilə gedirəm. Bu adam qan azlığı yaradır, problem çıxır. Və böyrəyə də ziyandır. Bir də KT-dən çıxacaq, artıq bu axarın, bu girəcəyi var. Burada nə veş buradadır, bu girəcədə bir dənə daş dayanır. Lapbalaca bəlkə də. O ki, hansı ki onun ultrasəs müayənəsi bizdə də olmuşdu. Məsələn, nə qədərə görə bilmir. KT-yə göndərib çıxdı ortaya. Axırda xəstəni göndərdi əməliyyətə. KT-yə milyonlarla bağlaşdırır. Bəli, çox qırdanı göstərə bilir. Və kontrastla, qanda kreatin səviyyəsində baxısılı olaraq mütləq. Kreatin ölçülməsi kontrast vurulmamalıdır. Aydın. Buradan götürür və xəstənin ümumi qanaxması dayandı. Böyrək başladı, əməlli başladı işləməyə. Hansı ki, hidronefroz, sidik yığılmışdı böyrək. Yəni, ən əsas yol ultrasəs müayinədir. Doktor, bizim Mahmudov böyrək mərkəzində həm ultrasəs müayinəsi, həm həmin o MRT varmı? MRT KT yoxdur, amma ultrasəs müayinəsində Doppler müayinəsimiz var, təzə aparatımız var. Yəni, onun hesabına biz, yəni belə deyək, çox nadir MRT-miz də olacaq. Bəli, çox nadir hallarda olar ki, biz xəstənin MRT KT, yəni ildə bir dənə iki dənə ola bilir. Qalanların hamısını özümüz laboratoriya və instrumental müayinə müsullarından tapa bilirdik. Doktor, ümumiyyətlə, həmin bu xəstəliyi hansı halda mütləq artıq, düzdür, maşallah bilirəm ki, siz hamısını həll edirsiniz, amma hansı halda artıq deyirik ki, bunu mütləq göstərişdir əməliyyatla müdaxilə? Xəstə gəlib ağrı ilə, kəskin sancı ilə, böyrək sancı, sağ və sol tərəfli. Baxırsan ki, böyrək hidronefroz var, üçüncü dərəcədir. Və ya xəstə gəlibsə qanaxma ilə, tapamırsan, MRT KT olunandan söhbə bilir,
bu hallarda artık veya kəstə gücü sancı ilə gəlibsə ki, burada daş var. Yəni vəziyyətə baxaraq müalicə tətbiq edirsən maksimal 10 gün. Aha, 10 gün. 2 həftədən tərəfi olmaz. Ay nə gözəl. Çünki nə qədər, 2 həftə ərzində bu daş düşəcəksə, düşəcək. Düşməyəcəksə, onu 2 həftə yox, 50 həftə edərsən düşməyəcək. Əksinə böyrəkdə problem yaradırsan. Ay sağ ol. Bəlkə vaxtında müdaxilə eləsən, o daşı götürüb böyrək deyə bilər. Gecikdirdikcə onun. Daha da problem olur. Artıq görsən, əlbəttə ki, bu ağrıda böyrək yaddan çıxacaq, sıradan çıxıb gedəcək. Ona görə maksimal dərəcədə düzdür. Əməliyyat son göstərişdir, amma düzdür. Vəziyyətdən daşın tərkibi uratdır, fosfat oksalatdır. Ən əsas mərcan var da, bir də kalsium oksalat daşları var ki, tikanlıdırlar daşlar. Tikan girintili çıxıntılı olar deyə. Onlar bəzən elə bir yumru bir tikandır, bax belə bir daşdır, yumru. Bax üstündə deyək ki, belə-belə tikanları var hər tərəfində. Bu fırlana-fırlana gəlir, hara gəlir, batır. Gəb bura batır, gəb bura batır. Qalır orada. Özünə yer eləyir orada və çıxdığı yer iltihab yaradır. Orada kristallar yığır başından. Yəni bir də baxsan ki, məsələn, bir ay bundan qabaq bir dənə idi. Bir aydan sonra yüzün burada ikisi üçün var. Hətta bu xəstə zəng eləmiş, dönə efirdən sonra mənə böyrəyində 30 dənə daşı var. Hesab elə ki, bu böyrək harada da çox maraqlıdır. Özü nə boydur? 120 deyildi, 120 deyildi. Bəli, 12 santı ölçüsü var, 30 dənə daş sayıblar. Yəni hesab elə ki, orada mən bilmədim ki, böyrək daşın içindədir ya daş böyrəyin içindədir. Doktor, mən istəyərdim ki, varaxı bizdə, bir xalq olaraq bizdə varaxı Türkiyə çarələr, qonumuz filan şeydir, qonşumuz filan şeydir. Ümumiyyətlə, böyrək daşınla bağlı doğru bildiyimiz yanlışlar haqqında istəyərdim danışasın. Sidi qovucu, ümumiyyətlə, hər zaman biz bunu sizlə bilir. Böyrək daşı xəstəliklərində, məsələn, hər hansı bir daş oğlu olsun, ağrı tutub, artıq biraz yaşa dolmuş insanlar bilirlər ki, bu böyrək sancısıdır, sidiyə yandırma, göynəmə. İndi baxırlar, mariflərini bilirlər. Və sidik qovucular qətiyyən istifadə eləmək olmaz, sancı istifadə eləmək, məsləhət görmürəm. Sən sidik qovucu atarsan, bu daş buradadırsa, onu biraz qabağa atarsan və bu sidiyə axarında yırtıla bilər və daxili qanaxma başlayar, məsləhət deyil. O daha da böyük bəli. Və yaxud da ki, deyək ki, daşı yerindən çıxarsın, atırsan, görürsən ki, ağrını şiddətləndirə bilərsən. Sidik qovucu nədir? Harada maye var, sidik kəsindən yığmaq üçündür. Bunu sidik kəsindən yığan nədir? Mineralları yığır özünə, doktor dediniz? Bəli, bədənə lazım mineralları çıxar. Bəzən bir sidik qovucudan huşu itən xəstə olur, təzyiqi düşür huşudan. Bəli, bir dənəsində ne? Yəni, halbuki adam var ki, onun 10 dənəsini atır, hər cüm kisim üçün atır. Yəni, deyək ki, bu daşı atarsan bura və yaxud da sidik qovucu neyini? Suyu sidik kəsindən yığmaqda bədənə maye edir. Bəli, bəli, bəli. Harada varsa. Bu müayənə çıxardan böyrəkdir də, bu yol bağlıdırsa. Haradan yığ partiyacaq o böyrək? Hara yığırsam onu, məqsədinə çatanmayasın. Ay, sağ ol. Bəzən sidik qovucu, daşda sidik qovucu atanlarda çox sistem şəklində, iğnə şəklində vuran, damara vurulanda bəzən artıq prisuplar daha da artıq, 5 qat artıq. Və bəzən də elə xəstə əgər müalicələmə olursa, o sidik qovucudan sonra gedir həkimə, əməliyyata. Ay, ay. Sonra təbii otda, mən məsləhət görərdim ki, indi böyrək daşında nə olur olsun, eyni otlar var, 5-6-7 adlarını çəmirəm, onları istifadə edirlər. Mən məsləhət görərdim ki... Var mı onun çarəsi olurmu hiç olmasa? Təsir olur nəyəsə? Çox hallarda yox. Niyə? Çünki təbii ot iltihabı götürmür. Yucu xarəkdirdir. Sən bunun krantın ağzı və su krantın ağzı açıqdırsa, yeri silməklə və su qutaraq şeydir, bağlamaqla. Krant buradadırsa, o yuvaq var, amma yerindən bulaq kimi qaynayır. Qutara bilməyəcəksən. Effekt əldə edə bilməyəcəksən. Bəli, təbii otlar istifadə olunur, təbii. Nə vaxt? İlkin müalicədə yox. Sonraki mərhələlərdə? Niyə? İlkin müalicədə iltihabı götürürük, medikamentoz müalicəni, dərmanlar. İltihabı götürürsün, ağrını götürürük, böyrək qan dövranı normallaşdırır. Sonra iltihabı təbii otlara keçirir ki, niyə? Sidik qovucu təsiri var onun. Mənim müalicəvi sidik qovucudur da o. Bir var tabetka şəkilində, adi sidik qovucu, belə deyək də, tərkibi mən deməyəcəm, sidik qovucu deyək, o tərkiblər. Amma bunlar amma təbii müalicəvidir. Yəni, sənin böyrəyində nə varsa, artıq yol açmışıq dərmanı. Bunun xırdadan 2-dən tutmuş 5-ə qədər, 6-ə qədər, 7-ə qədər bunu tökmək üçündür və iltihab yeri sağalıbsa, o otlar, o qıraqda bucaqda qalanlar var, o çirkləri, onlar təzə əmələ gəlmir, təzə kristal gəlişməz, onu çıxartmaq üçün. Amma belə sırf birinci müalicə otdan başlamaq məsələdir. Düzgün deyil və bizi izləyən izləyicilərimizə istəyərdim böyrək daşı problemindən, ümumiyyətlə böyrəyindən əziyyət çəkən. Əziyyət çəkən yox, mən hətta deyərdim ki, həqiqətən özümüz də komanda şəklində gələcək sizin MediPlus klinikasında, sizin mərkəzinizə inşallah və hər birimiz həqiqətən də ildə bir dəfə də olsa, iki dəfə də olsa profilaktik müayənədən keçəniz mütləqdir. Və bizi ekran qarşısında izləyən izləyicilərimiz böyrək daşından, eləcə də böyrəyində hansısa bir fəsaddan, sistitdən, sistit bu dəqiqə günümüzdə, dünən mən özüm nə qədər mənim özümə yazanlar oldu. Həqiqətən əksi 99% xanımlar idi. Yəni istəyərdim böyrəyinə əziyyət izləyicilərimizə sonda öz tövsiyələrinizi verəsiniz. Tövsiyələrim odur ki, yəni birinci növbədə minerallı, qazlı sular, soyuq sularda istifadə eləməsinlər, soyuq yerdə olmasınlar və iki şeydən özlərini gözləsinlər, soyuqdan bir də virus xəstəliklərindən.
irsiyyətdə varsa, o demək deyil ki, səndə olma ehtimalı yüzdə. Xeyr, 50-50. Bəzən 30-un 70-ədir. 30 olmur, olur, 70% olmaya da bilər. Bir ailənin 5 uşağı varsa, onun bəzən 4-ündə olmur. Amma ata-anada börək daşınır. İkisində də özə ağır xəstələr börək daşınır. Artıq başqa çara yoxdur, ömür boyu dərman. Bəzən olmur. Məsləhət odur ki, soyuq yerdən, soyuq mayələrdən, qazlı mayələrdən, qıcıqlandırıcı qidalardan. İstiyotdur, Hədsiz çox istifadə eləməsinlər. Turşu mövsümüdür bu dəqiqə. Turşu çox yeməyin, yoxsa çox yeməyin? Bir də bir şey var. Deyirlər, mən böyrəmdə daş var, mən çoxlu turşu yerəm ondan da. O, elə söhbət yoxdur. Sənin nəcər daş əmələ gəlməyə meyilliyin varsa, yeməsən də əmələ gələcək yox. Haradası tapıb gətirəcək. O gün mən bir söz edim, dedim, böyrəyin özünə, sidik kisəsinə, axara, sidik kanalına, apar milyard dənə infeksiya. Əgər urodinamika, yol, buradan bura pozulmayıbsa, onu atacaq sonra. Yox, pozulubsa, heç sən onu qoymaq lazımdır. Özü də artıb gətirəcək. Biraz yuxarı tənəfsi yollan, biraz aşağı, biraz mədə barca. Belə yerlərdən çəkib gətirib özünü xəstələndirəcək. Yəni, çox urodinamikanı bizim çox gözəl qurulub. Çalışaq, onu qoruyaq. Əlbəttə, çalışaq, onu qoruyaq və çalışaq vaxtında müdaxilə eləyərək, vaxtında doğru düzgün peşəkarlar tapıb çıxardaq və biz də çox təşəkkür edirik sizə ki, Qızıldan dəyərli pasiyentlərinizi qoymuşsunuz klinikada və yanımıza gəlmişsiniz. İzləyəcəyimizi marifləndirmək, bizim özümüzü marifləndirmək adına çox təşəkkür edirik sizə və dəyərli izləyəcəyimiz. Siz də hər zaman sağlamınızı keçində dayanın və sözsüz ki, vaxtında müdaxilələri mütləq göstərişdir bu və doğru düzgün peşəkarlara müraciət edin. Bizim doktorumuz, eyni zamanda bizim şəxsən ailə nefroloqumuz, Gülnarla Günorta komandasının doktora nefroloji problemlər zamanı, böyrək problemlər zamanı müraciət edəcəyimiz yeganə ünvan nefroloq Rəşid Mahmudovdur ki, əlaqə nömrəmizi təkrar qeyd eləmək istəyirəm. 055-252-45-94, 050 və 55 mobil operator vasitəsilə 536-33-23 bizim dəyərli doktorumuzun əlaqə nömrəsidir və eyni zamanda bizim dəyərli doktorumuzun rəsmi olaraq saytı var ki, www.böyrəkmərkəzi.az saytına daxil olaraq həm özünüz haqqında məlumatlana bilərsiniz, həm də eyni zamanda müraciət eləyə bilərsiniz. Təşəkkürlər doktorumuz və qısa bir fasilədən dərhal sonra qaldığımız yerdən davam edəcəyik. Defektolog, logoped, psixolog, kəkələmə və duyu bütünləmə mütəxəssisi, refleksolog, osteopat, bədən tərbiyəsi və fizioterapevt kimi profesional ixtisaslaşmış mütəxəssislərin yer aldığı Qüsursuz Nitq Korreksiya Mərkəzində psixi nitq inkişafının ləngiməsi, autizm, Down sindromu, uşaq serebral iflici, psixomotor inkişaf geriliyi, əqli gerilik, ergoterapiya, uzay terapiya, klinik refleksoloji terapiya, nitq inkişafı üçün logopedik masaj, relaks kəkələmə proqramı, ailə psixoterapiyası, ünsiyyət problemləri, şiddətə meyilli, eləcə də disleksiya, hiperaktivlik, diqqət əksikliyi və davranış pozuntuları tam müalicə olunur. Hər vaxtınız xeyir olsun, dəyərli izləyəcəyimiz. Qısa bir fasilədən dərhal sonra qaldığımız yerdən davam edirik. Bugün noyabr ayı tarixini yaşayırıq və mütləq bunu qeyd eləməliyik ki, noyabr ayı Ümumdünya Səhiyyə Təşkilatının statistikasına əsasən ağciyər xərçənginin dünya miqyasında xərçəng xəstəlikləri sırasında ölümə səbəb olan birinci xəstəliklər və hər il təqribən 2 milyon insanın ölümünə səbəb olan bir statistikanı açıqlamaq mütləqdir ki, və noyabr ayı da sözsüz Kasım ayı, sözsüz olaraq bizim ağciyərlərimizi qorumaq ayımız, yəni fərqindəlik. Farkındalıq ayıdır. Əsasən, siqaret çəkən insanların yaranan bu ölümcül xəstəliklər Azərbaycanda xərçəngdən əziyyət çəkən insanlar arasında süd vəzi xərçəngindən sonra ikinci yerdə dayanır. Daha çox kişilərdə müşahidə olunan bu xəstəlik qadınlarda 30-20% göstərir ki, noyabr ayı ağciyər xərçənginə mübarizə ayı və maarifləndirmə ayı olduğunu nəzərə alaraq, ta Türkiyədən, qonşu, qardaş ölkədən bu aya öz olaraq həkim professor Çağatay Təzəl qonağımızdır. Studiyada xoş gəlmisiniz, hər vaxtınız xeyir olsun. Doktor, mən istəyərdim sizə təəssüratlarınızı alaq, hansı ki, necə qarşılandınız, bəyəndiniz mi Azərbaycanı, neçənci dəfə gəlişiniz? Bu benim Azərbaycana ilk gəlişim. Ay, nə gözəl. Daha öncə heç Azərbaycanda bulunmamışdım. Çox güzəl bir məmləkət. Sadəcə, hərədə yağmur getirdim İstanbuldan. Bərəkət, bolluq, bərəkət rəmsi. Öyle olduğuna inanmak istiyorum. Öyle, öyle. Yani çok güzeldi, her şey çok güzeldi. Süpersiz. Ve 20, mesela Kasım ayına özel, noyabr ayına özel geldiniz, siz evet, değil mi? Farkındalık evet. ayı. Amacımız bu akciğer kanserinden hastaların ve halkı bilinçlendirmek, hastaların bundan farkında olmalarını sağlamak, korunma yollarını anlatmak, mümkünse cerrahi tedavi yöntemlerinden bahsetmek, tüm dünya genelinde, sadece ülkemiz veya kardeş Azerbaycan'da değil, tüm dünyada
bu akciğer kanseriyle ilgili neler yapmak gerekir, neler yapıldı, önlemleri nasıl alınmalı hakkında bilgiler, malumat vermek. Supersiz, doktor Çağatay. Doktor haqqında mən istəyərdim ki, bir qısa da olsa biografiyanı vermiş olaq. Doktorumuz maşallah öz ölkəsində, Azərbaycanda kifayət qədər tanınmış, sevilən, seçilən və işi ilə müstəsna rol alan bir doktorumuzdur ki, Ankara Üniversitetinin tibb fakültəsində ali təhsilini aldıqdan sonra İngiltərənin Royal Brompton xəstəxanasında dinləyici kimi iştirak etməklə yanaşı, döş qəfəsi xəstəlikləri və cərrahiyyəsi araşdırma xəstəxanasında da uzmanlıq kursu keçmişdi və dosent adına yerləndikdən sonra Sürəyyə Paşa döyüş qəfəsi xəstəlikləri araşdırma xəstəxanasında çalışmışdır ki, bir çox əsər və elmi məqalələrin müəllifi olmağına yanaşı olaraq Avropada və Türkiyədə öz sahəsi üzrə bir çox mükafatlara layiq görülmüşdür. Türkiyə döyüş qəfəsi xəstəlikləri Beynəlxalq Travma və Təcili Cərrahiyyə Ağciyər Xərçəngi Dərnəklərinin, o cümlədən Avropa Döyüş Qəfəsi Cərrahiyyəsi Assosiasiyasının üzvü və qrup rəhbərdir söz ki, bizim dəyərli hocamız. Robotik cərrahiyyə ağciyər xərçəngi döyüş qəfəsi divarlarının xərçəngi, nəfəs borusu darlığı, ağciyər iltihabı, kistası və su toplanması, diafragma, eyni zamanda yemək borusu xəstəlikləri zamanı, şişləri anadan gəlmə, döş qəfəsi qüsurları kimi xəstəliklərin müayinəsi üzrə çox peşəkardır bizim doktorumuz və mütləq qeyd eləməyim lazımdır ki, həkim professor Çağatay Tezel hal-hazırda Türkiyənin tanınmış, sevilən, seçilən hospitallarından elə öndə gedəni deyərdim ki, Liv Hospitalda iş fəaliyyətini davam etdirir. Təkrar. Tekrar bu güzel tekrar hoş girişiniz için çok teşekkür ederim. Ay, hoştu bizim için. Doktor, Kasım ayında biz yani Noyabr ayında biz mariflendirici işleri daha da ön plana çekelim. Evet. Sizce günümüzde ağciğer hastalıkları mevzusunda mariflendirme, bilgilenme kifayet eder mi? Aslında bilgilendirme yeterince yapılmaya çalışılıyor ama halk bunu ne kadar algılıyor onu anlatmak mümkün değil. Aslında bunun temeli zaten bizler yıllarca sigara ve daha doğrusu sadece sigarayla değil ama tütün ve tütün ürünlerinin kullanımını kısıtlandırmaya hakkında pek çok işte bilgilendirme toplantıları, televizyon çekimleri yapılıyor. Hatta sigaraların üzerinde bile yazılır ki ölüme aparıyor bu sizi. Sadece sigara ama sigaradan kaçıyor bu sefer tütün ürünlerine, nargileye, işte proya, başka tütün bağımlı elektronik sigaralara kaçıyor insanlar. O daha pis. Ama aynen öyle, tam da onu söyleyecektim. Yani tamam sigarayı zaten mutlaka hayatımızdan çıkartalım ama sigaranın yerine koyduğumuz diğer ürünleri de asıl, hele ki onların dumanlarını da hayatımızdan çıkartmamız gerekiyor. Aha. Doktor, isteyeceğim ben bir neçə dəqiqədən sonra COVID döneminden sonra yaranan ciğer problemlerine danışaq ama ona kadar gəlin normal insanlardan, hansı ki hamımız normal insanıq ama COVID keçirmemiş insanlardan danışaq. Hansı ki biz her zaman sigaretin zərərli vərdişlərin yaratdığı fəsadlardan danışırıq. Daha yanaşı hansı əsaslar, hansı əlamətlər, nə səbəb ola bilər ki, bizdə ağciyərimizdə problem olsun? Sigara çəkmirik. Hiç sigara içməmiş bir insanda normalde aslında rutin kontrollere tabi tutmak gerekir. Profilaktik. Aynen öyle. Yani bunların sonuçta bir akciğer kanseri hastalık vücutta peydah olduğundan sonra ki geçen süre içerisinde onun hastada şikayet verme olasılığı veya süresi çok uzuyor. Yani bir mercimek kadar bir tümör ancak 5-6 santim cesamette olacak ki bunun hastada bir şikayet unsuru meydana getirebilsin. İşte kilo kaybı yapsın, ağrı yapsın, göğüs ağrısı yapsın, kan tükürme yapsın. Ama zaten olay bu haddeye gelince biz bu hastalıkları cerrahi olarak çok da tedavi edecek boyuttan uzaklaşmış oluyoruz. Yani bizim bunları çok erken safhada fark etmemiz gerekiyor. Bunun için de yapmamız gereken şey bu hasta grubuna mutlaka işte 6 ayda bir göğüs hastalıkları, göğüs cerrahisi kontrolünde profilaktik muayene gerekirse de düşük doz tomografilerle bu hastaları takip yoluna gitmek gerekiyor. Süt vəzi xərçənginin sonra gələn ikinci ölüm riski olan bir xəstəlikdir. Niyə görə ağciyər xərçəngi ölüm riski sayılır? Aynen öyle, çünkü hastalar bize çok geç müracaat ediyor. Bir meme tümörleri nispeten muayene edebileceğiniz için o kitleyi memelerde, süt bezesinde. Dolayısıyla bunlar daha erken hastalar doktora gidebilmekteler. Ama diğer taraftan bir akciğer çok son derece sinsi bir organ olduğu için bir şikayet unsuru oluşturduğunda iş işten geçmiş oluyor. O yüzden bunların ölüm riski daha diğer çok. Hasta popülasyonunu düşünecek olursak daha çok. Bir de bu hasta grubunun daha çabuk sıçrama, metastaz yapma, başka organlara üreme potansiyeli daha fazla. Tam merkezde yerleşir diye mi? Tam merkezde yerleşmesinden tabii o da aslında söylediğinizde şöyle haklılık payı var. Lenf bezlerine çok daha yakın olma sebebiyle lenfler yoluyla bütün vücuttaki lenflere, limfalar yoluyla dağılma ihtimali daha fazla oluyor bu şeyin, tümörün. Doktor, biz xərçəngindən sırf danışırıqsə, əgər ağciyər xərçəngindən bunun 4 mərhələsi var, düzdürmü? Evet. Və 4-cü mərhələdə mi biz bunu şikayətlənirik? Hansı mərhələdə biz hansı əlamətlərlə özümüzə şübhələnə bilərik ki, bizdə Allah uzaq eləsin bu problem var? Yəni əlamətləri, simptomları nələrdir?
Bunların semptomları aslında ancak siz şimdi söylediğiniz gibi 3. 4. evrede semptom meydana getirmeye, belirti meydana getirmeye başlıyor. Daha öncesinde belirti vermiyor. Halbuki biz bunları evre 1'de 2'de yakalamak istiyoruz. Ha. Onu da maalesef bu Covid pandemisiyle bu hastaları daha çok görmeye başladık. Çünkü hikaye şu, bu Covid pandemisi nedeniyle bu hasta grubunlarına biz rutin olarak tomografiler çekmeye başladık. Ama tomografilerde biz fark ettik ki bu küçücük mercimek kadar nodüller aslında birer akciğer kanserinin ön belirtisi. Başlangıcıymış. Başlangıcı. Bizler bunları son 2-3 yıl içerisinde bu kadar çok tomografi çekerek fark etme yoluna gidebildik. Eskiden olsaydı, yani bundan 10 yıl kadar önce bir rutin tomografi çekimi diye bir şey söz konusu değildi. İnsanların ve bu hastalar gelmiyordu. Gelmiyordu, istenmiyordu da zaten. Teknoloji de o kadar gelişmemişti. Çünkü şu anda çekilecek tomografiler o kadar kısa sürede çekilebiliyor ve verdiği hastaya zarar o kadar az ki, dolayısıyla bu hasta gruplarının hepsine düşük doz tomografilerle takip edebilmek mümkün. Ama 10 yıl önce bunu yapma ihtimali, yapma şansı yoktu. Dolayısıyla bu hastaları tomografilerle daha erken yakalamak ve evre 1-2'de bu hastaları yakalayıp bu hastaları tedavi, yani kür şansı, yani hastalıktan kurtarmak mümkün. Aynen, ne güzel. Çağatay hocam, biz siz neye soruşmak istedim? Biz her zaman onkolojiden danışanda, kanserden danışanda veya da ürək probleminden danışanda, bütün orqanizmden danışanda həmişə deyirik ki, müasir tibdə her şeyin çaresi var. Evet. Her çağ hastalığında böyle, yani onkolojik hastalıkta böyle erken təşhis hayat kurtarır. Hayat kurtarır. Bu bir devizdir. Evet. Kanserin bir devizi çok güzel bir devizdir ama sanki günümüzde bütün hastalıklar gençleşir, uşaqlaşır. Günümüzde uşaqların onkoloji şöbəsi böyle var, çok təəssüf ki, həqiqətən bu çok acınacaqlı bir haldır. Bəs ağciyər xəstəliklərində, əsasən də ağciyər xərçəngində vəziyyət necədir? Yəni o problemdə də mi illər öncəsində, 10 il, 20 il öncəyə nəzərən daha çoxdur? Vəziyyət hiç iyi deyildir aslında. Şöyle ki, tamam biz sigara, tütün ürünlərindən ekologiya, atmosferin korunması diyoruz ama artık son yıllarda hiç sigara içmeyen hastaları kanser olarak görmeye başladık ve bu yaş grubu bizim asistanlığımızda bu işe mesleğe ilk başladığımızda 40-45 yaş bizim için alt sınırken, şu anda biz 28 yaşında akciğer kanseri sebebiyle ameliyat ettiğimiz hastalar var. Neydi sebebi doktor? Bunun genetik sebebi bir genetik. Genetik. Okay. Artı çevresel maruziyet. Çevresel. Yani sadece sigarayı siz içmeyebilirsiniz ama eşinizde olsunuz da etrafınızda pasif sigara içmiş olacak. Dumana maruz kalıyorsunuz direkt. Ayı vitamin çatışmazlığı falan da olabilir mi? Onlarla ilgili yani temel bir nihai sonuca varılabilmiş değil henüz. Ama genetik faktörler ve dış organ, dış radyasyon maruziyeti, asbest maruziyeti, radon gazı gibi maruziyetler de maalesef bu kanser oluşuna etkili. Yediğimiz gıdalar da ona təsir gösterir mi? Qəbul etdiyimiz gıdalar, yediğimiz yiyecekler, maddi metabolizmanın pozulması. Hiçbirisi doğal değil ki şu anda yediğimiz. Hiçbirisi doğal değil. Kanserlerden sadece istifade ediyoruz. Akciğer kanseri değil, aynı zamanda diğer organ kanserlerinin de artışına sebep oluyor. Yani o organ kanserlerinin de görülme yaşı şu anda eskiden görülme yaşının yarısına inmiş durumda. 20'li yaşlarda kanser görmeye başladık. Bunlar olağan değil, normal değil bu yaşanan durumlar. Doktor, istəyərdim bunun müalicəsi ve əməliyyat proseslerinden danışaq. Bizim görüntülərimiz de olacak. Görüntülərimiz de bir iki vizikli ekranda görəcəyik bir neçə dəqiqədən sonra ve müalicəsi hakkında danışmanızı istəyərdim doktor. Müalicəsi, əməliyyatlardan. Şimdi bizler nasıl ameliyat yapıyoruz? Bir akciğer kanseri, bu bizim sağ akciğerimiz olsun. Ha. Bu da bizim sol akciğerimiz. Şu gördüğümüz bizim soluk borumuz. Soluk borusu, yani trakea, ikiye ayrılıyor. Sağ ve sol akciğere hava götürüyor. Bizim buradaki bir tümörümüz, eğer şu şekilde gördüğümüz bir akciğer tümörü biz fark ediyorsak veya saplıyorsak hastada, bunun ameliyatını asla ve kat'a, eğer hastanın nefesi izin veriyorsa bu ameliyatı yapmaya. Evet, nefesi izin veriyorsa, hasta aktif yaşayabiliyorsa, rahatça iki merdiven, kat merdiven çıkabiliyorsa, akciğer ameliyatı yapma gücümüz varsa, o hastanın hiçbir zaman ameliyatını, burada gördüğümüz bu tümörü tabiri caizse bu şekilde bir elmadaki çürüğü oyarmış gibi ameliyat yapmıyoruz. Bunu yapmak mutlaka geride bunun iz etrafında bırakma. İz bırakıp kanser hücrelerinin bu gördüğümüz kırmızı odaklarda bırakma ihtimalini arttırıyor. Onun için biz asla bir tümör ameliyatını gösterdiğim şekilde yapmıyoruz. Onun yerine biz bu hastanın lobunu almak istiyoruz. Yani sağ akciğerde 3 tane lob vardır. Üst lob, orta lob, alt lob. Solda ise 2 lob var. Evet efendim. Solda da üst ve alt loblar var. Bizim yapmamız gereken bu loba uyan,
bu tümörün, bu lobunu uyan yerin o lobunu elmanın çekirdeğine kadar giderek çıkartabilmek. Elma çok güzel bir örnek olmayabilir bu konuda ama mesela bir portakal daha güzel bir örnek. Çünkü tam da istediğimizin karşılığını veriyor anlatmak istediğimizin. Siz portakaldaki bir çürüğü bıçakdan oyamazsınız. Tabii. Oyarsanız elinizde portakal parçalanır gider. Halbuki ona uymuş olan yerinin aynen bir dilimini çıkartmanız dilimini gerekir. Dilimini çıkardan da öbürsü dilime zarar vermiş olur. Normalde evet. Diğer dilime geçemez çünkü tümör. Burada görüntüler eşliğinde bizim torakoskopik yani kapalı ameliyatlarla yaptığımız bazı akciğer kanseri örneklerini izlemektesiniz. Aha. Bunlar da mesela gördüğünüz gibi artık o kadar küçük nodüller görüyoruz ki bu sağ üstteki beyaz nodülden bahsediyorum. Biz ameliyat sırasında bunları bulabilmek için telle işaretleme yoluna gidiyoruz. Hı-hı. Burada bir başka hastamızda da daha sonra konuşma fırsatı bulabiliriz belki. Hı-hı. Göğüs duvarı deformiteleri hastalarımız. Hı-hı. Yani işte güvercin göğsü dediğimiz veyahut da kunduracı göğsü dediğimiz hastalıklarda olan döş kafesini danıştığımızda konuşacağımız durumlar. Aha, eyni zamanda metastaz potensialı xəstəliklərin olmasını nəzərə alaraq əməliyyat öncəsi başqa orqanları yoxlamalıyıq mı? Mutlaka. Bu akciğer kanserlerinin geldikleri evreleri netleştirmek için bizim bu hasta gruplarında mutlaka PET CT yani tümör tarama testlerini isteyip bu PET CT'lere göre yol almamız gerekir. Hı. Bu PET CT bir aslında radyoaktif bir madde vererek vücuttaki tümörün dağılımlarını anlamaya yalışan bir yöntem. Dolayısıyla bir PET CT'lerde bu tümörün vücutta nerede dağıldığını, dağılıp dağılmadığını, tümörün cesametini, yerini hem tomografi vasıtasıyla görmek hem de PET yani pozitron emisyon tomografisi bunun adı. Nerelere ne kadar dağıldığını bize gösteriyor. Yani biz günümüzde artık hastaların bu tümör tarama testi olmadan ameliyat etme yoluna gitmiyoruz. Doktor, koruma yolları hakkında danışaq. Koruma yolları hastalardır. Bu hastalıktan koruma yolları ilk sözümüzde bahsettiğimiz sigara ve tütün ürünlerinden maruz kalmamak, uzak durmak ve çevremizde içilmesini engellemek. Ne aktif ne pasif formada. Ne aktif ne yani pasif. Yani yanımızdakiler de çekemez. Aynen ama bu sadece dediğim gibi sigarayla sınırlı tutmamak lazım. Bunu tütün ürünleri kapsamında genişletmek lazım. Yani hasta ben sigara içmiyorum ama elektronik sigara içiyorum demesinin hiçbir hasta adına bir faydası olmamakta. Doktor, plevra hastalığı. İsterdim plevra hastalığı hakkında danışasınız. Onu izleyicilerimizin anlayabileceği bir formada, bizim anlayabileceğimiz bir formada izah edersiniz. Şimdi plevra hastalıklarından dediğimiz şu, onun bu akciğerin üstünde aynen soğan zarı gibi incecik bir zar var. Bu soğan zarı iki katmandan oluşuyor. Bir tanesi akciğerin üzerini döşüyor bu zar. Bir de göğüs kafesini döşüyor dışarıdan. Kaburgalarının hemen altında. İşte bu her iki zar arasında bir sıvı birikimi söz konusu. Aslında hepimizde bu sıvı yaklaşık 70 cc, 70-100 mililitre kadar bir sıvı her gün üretilip her gün bu zar sayesinde geri emiliyor. Bu bir sünger görevi görüyor. Aha. Ki bizim akciğerimiz son derece rahat bir şekilde sürtünme olmadan hareket edebilsin diye her nefes alıp verdiğimizde hareket ediyor. Ama işte bu zar hastalandığında bu oluşan suyu ememiyor. Bu oluşan su emilemediği zaman da su birikimi söz konusu oluyor. Bunlar zatüre kaynaklı olabilir, verem kaynaklı olabilir. İnfeksiyon hastalıklardan sonra da yaranabilir. Aynen öyle ama bizim korkumuz bu biriken su akciğer zarı kanseri kaynaklı mı? Doktor, peyvend olunandan sonra da yaranabilir mi bu problem? Peyvend infeksiyonlarından sonra. Tabii ki plevra infeksiyonları sonuçta olabilir. O ulaşabilecek veya bizim karşılaştığımız en iyi durum sonuçta. Ama onun muayenesi nece yaparılır bes doktor? Bunu sadece medikal tedavi. Eğer bu iltihaplanmamışsa bu su. Terapetik yani. Terapetik. Bu su iltihaplanmamışsa eğer. Ama iltihaplanmış durumdaysa biz yine ona cerrahi olarak oradaki suyu diren takıp boşaltma yöntemini uygulamamız gerekir. Doktor, ciğer su yığılması siz de işitmişsiniz yəqin çox. Ciğer su yığılması problemi olur bəzi insanlarda. Onun səbəbi nədən olur bəs? Bu ciğer su yığılmasının səbəbi de aslında şöyle bir tanım var. Zatürre olur insanlar veyahut da sulu zatürre yani zatürcem. O sulu zatürre olduğunda da yani buradaki akciğerdeki iltihabi durumun bu suya geçmesi anlamına gelir ki
Onun da ileri safhaları yine cerrahidir. O suyu mutlaka medikal tedaviye cevap vermiyorsa eğer boşaltma yoluna gitmek gerekir. Doktor, döş kəfəsi xəstəlikləri deyəndə ümumilikdə hansı xəstəliklərə söhbət gedir? Biraz önceki videolar içerisinde geçmişti bu konuda. Döş kafesindeki bizim temel problemimiz özellikle genç yaşta hasta grupları içerisinde iman tahtasının yani döşümüzün ya çıkıntılı ya çökük olması durumudur aslında. Aha, bayağı gördüğümüz görüntülerden. Aynen, gördüğümüz görüntülerde göğercin de vardı. Güvercine benzediler. Evet, güvercin göğsü öne doğru çıkıklık veya kunduracı göğsü dediğimiz içeri doğru çöküklük. Bunlar aslında bazı durumlarda bu çöküklük o kadar derin olabiliyor ki kalbe ve akciğerlere basın zarar yapabiliyor. Zarar getirebiliyor. Bunların da artık günümüzde kapalı ameliyatlarla iman tahtasını boydan boya yarmadan, boydan boya açmadan torakoskopik yani kamerayla bakıp iman tahtasının hemen altına bir bar, bir metal bar yerleştirmek suretiyle bu çöküklüğü veya çıkıntıyı giderme şansımız onun rehabilitasyonu daha yaxşı olar, değil mi? Görüntülerimizden görüyor biz. Evet, bu bizim bir yurt dışından bize ulaşmış olan bir hastaydı. Aynen, güzel. Ameliyat öncesi aile yakınlarını bilgilendirmeden hemen sonra hasta bu şekilde dümdüz bir göğüste taburcu olma şansını bulmuştu. Yaklaşık bu ameliyatlardan sonra 2 gün sonra hastalar taburcu olabiliyorlar. Aynen, o koyduğumuz bar yaklaşık 2 yıl kadar hastada kalıyor. 2 yıl sonra barı çektiğimizde göğüs duvarı dümdüz bir şekilde hasta hayatına devam ediyor. Hemen o kesiler olmadığı için rehabilitasyonu da. Çok hızlı olabilmekte. Çünkü bunlar genç hastalar. Bunların bir an önce hareketlenmesi lazım. Tabii. Hem psikolojik olarak hem aile hayatına bir an önce kavuşması adına. Hem de ağrı sızısı daha az oldukları için. Ne güzel. Doktor, istedim hal-hazırda günümüzde ümumiyyətlə akciğerimizi korumak için nelerdir? Mesela bizim izleyicilerimizə veya da tibbi təhsili olmayanlara, bizim özümüzə nə kimi tövsiyələriniz olardı ki? Mesela elementar adətən deyirlər ki, biz nəfəsi belə düzgün almırıq. Yəni nəfəsi burnundan alıp da ağzından verməliyik. Sanki meditasyon eləyirmiş kimi. Aynen öyle yapmak gerekir. Ha. Sonuçta biz aslında nəfəs aldığımızı fark etmiyoruz tabii ki günlük hayat içerisinde. Ancak bir ne zaman ora bir kaçırır, sor... aynen öyle. Ne zaman bir sorun çıksa o zaman biz nefesinde bir sorun mu oldu? Acaba hasta mıyım? Niye derin nefes alamıyorum? Niye batma oluyor? Demeye başlıyoruz. Bizim normal hayatımızda da siz demin çok güzel ifade buyurdunuz. Meditasyon gibi günlük aralıklarla derin nefes çekme egzersizleri yapmamız gerekir. Neçi dakika? Kaç dakika? Yani her gün içerisinde aslında günlük hayat içerisinde bunu yapmak mümkün değil bu iş koşuşturması açısından. Ama özellikle eve gelip yatmadan önce bir aynen bir böyle pilates grubu gibi yapıyorsak, bir meditasyon yapıyorsak, bir egzersiz programı yapıyorsak zaten onun içerisinde bu nefes egzersizleri var. Dolayısıyla bir spor yapsak bile o nefes egzersizi onun içerisinde yer almakta. Bunun için ekstra bir zaman ayırmamıza, bir yöntem geliştirmemize gerek yok. Sadece özellikle siz bahsettiğiniz düzenli spor ve egzersiz yapmak sağlam gıdalanmada sağlam bir akciğerin temelini oluşturuyor. Doktor, mesela deyirlər ki ceviz beynə xeyirdir, beyin formasındadır falan. Ağciyərimiz üçün elə bir məhsul, elə bir qida var mı ki o sırf ağciyər üçün çox möhtəşəm. Öyle bir şeyimiz yoktur efendim. Buna da çok itibar etmemek gerekir maalesef. Sadece bütün besinlerden sağlıklı doğalını hasını tüketmek organik gerekir. Organik. Yapabildiğimiz ölçüde organik. Şu andaki organik olan besinlerde ne kadar organik o da bir soru işareti. Ama işte bir artık çok fazla bu konuyu detaylandırmaya gerek yok. Əlaqə nömrələrimiz soruşurlar. Değerli izleyicilerimiz doktorumuzun bütün koordinatları aşağıda qeyd olunur ki doktorumuz Liv Hospital'da kardeş Türkiye'mizde çalışır ve Azerbaycan'da neçə gündə artık varsınız doktor ve ne zamana kadar olacaksınız inşallah Azerbaycan'da? Valla yarın sabah ayrılmak zorunda kalacağım. Memlekette işler bizi bekler. Onun için ayrılmamız gerekecek. Bir sonraki seferiniz ne zaman inşallah planlaştıracaksınız? Muhtemelen Aralık'ta. Evet, Aralık'ta. Siz dediniz iyi, herhalde öyle olur. İnşallah, gelin sağ salamat. Çok teşekkür ederim size. Ben teşekkür ederim. Bizi izleyen izleyicilerimize sonunda akciğerlerin korunması için bize ve izleyicilerimize ne kimi tövsiyeleriniz var? Efendim en önemli tavsiyemiz biliyorum çok zor olabilir ama özellikle bizim toplumumuzda, sizin toplumumuzda, bizim toplumumuzda maalesef şu sigara, tütün kullanımını yok etmek gerekiyor. Aksi halde bu akciğer kanseriyle başa çıkmak biraz zor olacak. İkincisi de mutlaka düzenli spor ve egzersiz yapmak. Zaten düzenli spor egzersiz yapan hastalar sigara içmiyorlar. Bunlar birbirlerini tamamlıyor. O konuda hepinize sağlıklı, tümörsüz, mutlu, sağlıklı günler dilerim.
Amin. Çox təşəkkürlər sizə. Ayağınıza sağlıq. Sağ çox təşəkkürlər ki, dəvətimizi qəbul edib gəldiniz və proqramımızı birlikdə yekunlaşdıraq. Dəyərli izləyicilərimiz, proqramımızın qonağı həkim professor Çağatay Təzəl idi ki, biz bugün ağciyər problemlərindən, ağciyər kanserindən, xərçəngindən və eyni zamanda döş qəfəsi problemlərindən danışdıq və bugünlük proqramımız Günlərlə Günorta proqramı yavaş-yavaş öz işini yekunlaşdırır. Qismət olsun sabah eyni vaxtda görüşəcəyik və hər zaman olduğu kimi bugün də sonda obrazıma görə, libasıma görə təşəkkürlərimi bildirəcəm. Mənim bir nömrəli butikim olan Coco Baku butik. Hansı ki Coco Baku'da yeni kolleksiya var değerli hanımlarımız. İstər nağd, istər hissə isə ödəməklə siz də rahatlıqla alıb rəngarəng geyimlərlə qarderobunuzu bəziyə bilərsiniz. Təşəkkürlər dəyərli izləyicilərimiz. Bugünlük proqramımız yekunlaşır. Sabah inşallah həftənin cümə günü sizlərin qarşısında olacaq. Hələlik.